Yerli və təbii kənd məhsulları əldə etmək istəyənlər yolunu kənddən şəhərə yarmarkasından sala bilərlər. Bugündən həftə sonu yarmarkaları Gənclik metro stansiyasının çıxışında keçirilir. Bu dəfəki kənddən şəhərə həftə sonu yarmarkalarında ümumilikdə 20-yə yaxın regiondan 40-a yaxın fermer öz məhsulunu təqdim edir. Kənddən şəhərə həftə sonu yarmarkasında 90-a yaxın kənd təsarifatı və qida məhsulu satışa çıxarılır. Burada hər bir bölgəyə məxsus məhsullar alıcılara təqdim olunur. Yarmarkaların təşkilində əsas məqsəd fermer təsərrüfatları üçün alternativ satış kanalı yaratmaq, eyni zamanda şəhər sakinlərini yerli, təbii məhsullarla təmin etməkdir. Buraya gələn fermerlər üçün bütün xidmətlər ödənişsiz təşkil olunur. Onlar burada ödənişsiz şəkildə soyuducu, piştaxta, tərəzi və digər lazımi avadanlıq və lavazimatlarla təmin olunurlar. Bildirmək istəyirəm ki, fermerlər əgər yarmarkada iştirak etmək istəyirlərsə, bizim çağrı mərkəzi və eləcə də sosial şəbəkələr vasitəsilə müraciət edə bilərlər. Məhsullarının daşınmasında çətinlik yaşayan fermerlərə həmçinin logistika dəstəyi göstərilir. Gəlmişəm Lankaran rayonunun Parakənd kəndində. Sitrus meyvələri gətirmişəm, həm də bal gətirmişəm. Bak, kivi öz həyətim malıdır. Mandalindir öz həyətim malıdır. Portuqaldır öz həyətimdən gətirmişəm. Limundir öz həyətimin malıdır. Nə burada məhsul gətirmişəm satmağa, təbii öz həyətimin malıdır. İsmaili rayonundan gəlmişəm, öz təsərrüfatımdır. İstər turşular, istər ləpələr. İstər qabıqlı qozlar, dənli bitkilər bizdə hamısı marketlərlə 50-50-yə fərq edir. Yarmarkalara alıcıların marağı böyükdür. Deyirlər ki, təklif edilən kənd təsərrüfatı məhsullarının qiyməti bazarlarla müqayisədə xeyli aşağıdır. Marketlə buradakı qiymətlərdə fərq çoxdur. Elə meyvələrdə də, quru meyvələrdə də fərq çoxdur. Hər 6 bazar günü bura gəlirəm mütəmadi. Təbii məhsullar denib, bura alışmışıq ki, bura gəlib yeməyə. Elə bir ki, öz bazarımızdır bura. Gəlib alırıq, sərf edirik. İndi sağ olsunlar da, təşkil edənlər də, gətirənlər də, alanlar da, hamısı sağ olsun. Kənddən şəhərə yarmarkalarında eləcə də AFAQ layihəsinə qoşulan qadın fermerlərində iştirakı təmin olunub. Bu xanımlar da bizim kəndlərdəki qadın qruplarıdır ki, onlar kollektiv bizneslər, yəni kollektiv şəkildə məhsul becərirlər, həftə sonu da gətirib bu yarmarkada satırlar. Çox keyfiyyətli, orqanik, mən yaxından bələdəm. Hətta bizdə videolar var, bunlar necə inəyi sağırlar. Mən özüm sifariş vermişdim, indi gəlmişəm bugün bunlardan məhsullarımızı götürməyə. Yarmarkada satılan məhsullara Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir. Alıcılar səyyar laboratoriyalar vasitəsilə məhsulların keyfiyyətini yoxlaya bilərlər. David Nuraşvili, Mirəziz Mirəlioğlu, Pərviz Mustafayev, ASTV Xəbər.